Herkes videonu beğenip kanala abone olmağı ve şerhlerde Xankəndi Azərbaycandır yazmağı unutmasın. İrəvanda keçirilkən ağır atletika üzrə Avropa çempionatında Azərbaycan bayrağının yandırılmasından sonra yaranan qalma-qalla bağlı açıqlama verən Ermənistan parlamentinin deputatı Ovik Ağazaryan bugün sözünü geri götürüb. Cemaz Info haber verir ki, Mülki Müqavilət Partiyasının deputatı vəhşi və adam yiyən tayfalara xas təzahürləri millətdən tam silmədiyimə görə beynəlxalq sivil cəmiyyətdən üzr istəyirəm sözlərini yazmadığını bildirib. O qeyd edib ki, açıqlama yayıb. Lakin həmin açıqlamasındakı sözləri kimlərsə dəyişdirib. Onun sözlərinə görə Facebook səhifəsi sındırılıb. Bir neçə saatdır dostlarım mənə zəng edir, nə baş verdiyini soruşur. Baş verənləri onlardan eşitmişəm. Həftə sonu səhifəmə daxil olmamışam. Kanakiravanda tələbə dostlarımla toplantı təşkil etmişdim. Postun mənim olduğunu inkar etmirəm. Amma Messenger'dən istifadə etməmişəm. Ola bilsin ki, kimsə mənim Messenger'imdən eyni vaxtda istifadə edib. Ola bilsin, səhifəmi sındırıblar. Ona görə də köməkçimdən parolu dəyişməyi xahiş etdim.